Noyabrın 23-də Oda Teatrının fəaliyyət göstərdiyi zirzəmi məkanı polislər tərəfindən bağlanılıb. Hadisə yerində olan şahidlərin verdiyi məlumata görə polislər ətrafda yaşayan insanların şikayəti əsasında məkanı bağladıqlarını bildiriblər. Zirzəmi kafedə oturub məşq edirdik. Bunlar Cahangir məşq edirdik. Elmi bədəl olmadan akşam olacaq tamaşaya hazırlaşırdı. Birdən qapı açıb. Birinci bir nəfər geldi, soruşdu ki, bura nədir? Biz de deyik ki, dərnəkdir, teatr dərnəyi, məşq edirik burada. Bir müddət keçdi, təxminə yarım saat. İki nəfər, biri mülkün iki geyindi, biri də polis formasında gəldi. Bildirdilər ki, qonşulardan şikayet olduq, orada səs-küy saldığına görə. Sonra dedilər, səs-küy salmıyordan böyle. Çıxdılar, təzən bir də qayıdıb, dedilər ki, rəis deyir ki, zirzəmini bağlayaq. Hatırladık ki, Oda Teatrı bir müddət əvvəl yaranıb və Səncə Döyəcəklər adlı ilk tamaşaları qısa müddətdə 15 dəfə nümayiş olunub. Əsər polis bölməsində düşən iki etirazçının yaşadığı psixoloji vəziyyətdən bəhs edir. Belə çıxır ki, teatrın aktyorları səhnədə oynadıqlarını həyatda yaşamalı olublar. Onu da qeyd edək ki, İlqar Cahangir siyasi mövqeyinə görə bu il gənc tamaşaçılar teatrından uzaqlaşdırılıb. Bir müddət işsiz qalan aktyor istedadlı gəncləri başına toplayaraq şəxsi teatr studiyası yaradıb.